Doktor, çox maraqlıdır. Bağırsaq da qıcıqlanır. Qıcıqlanmış bağırsaq sindromu və yaxud şey deyində huzursuz bağırsaq deyirlər. Nevroz da deyirlər, narahat, əsəbi bağırsaq nevrozu. Yəni bir çox sinonimləri var. Əvvəllər biz buna spastik kolon, spazmı var deyirlər, bağırsaq spazmı deyirdik. Hal-hazırda narahat bağırsaq sindromu demək əslində daha uyğundur. Yəni adından da bilinir ki, narahat bağırsaq olsun, qıcıqlanmış bağırsaq olsun, adından da bəlli olur ki, burada nəsə baş verir bəli. Yəni, ümumiyyətlə, nədir yeri bu? Yeri narahatdır, belə deyək. Eynən, yəni biz nə qədər narahatıqsa, beynimiz nə qədər narahatdırsa, özümüz nə qədər narahat var, deyirik, narahat adamdır. Bəli, bəli. Flankəs çox narahat adamdır, çox məsuliyyətli adamdır, çox disiplinli adamdır. Həmin adamların xəstəliyidir doğrudan. Ay, kim elə təbiətcə belədirsə, onun bağırsağında da bu problem yaranır. Bəli, bu problemlər yaranır. Ona görə də daha çox qadınlarda rast gəlinir və ona görə daha çox gənc qadınlarda rast gəlinir. Əlbəttə ki, bu müqayisədir. Biz demirik, bu kişilərdə olmur ya yaşlı adamlarda olmur. Hı. Amma ən çox statistika göstərir ki, gənc qadınlarda həddindən artıq çox məsuliyyətli şəxslərdə, yəni bunlara hər şeyin ən yaxşısı o, mükəmməlliyyətçi deyirlər. O obsesiv kompulsiv pozuntudan əziyyət çəkən insanlarda eynən, da olur. Mükəmməlliyyətçilik deyirik də, hər şeyi mükəmməl görmək istəyir, heç bir qüsuru qəbul eləmir. Bu adamlarda rast gəlinən bir pozunluqdur. Doktor, bağırsaqla bu necə bir əlaqəsi var? Yəni, bağırsaq bu qədər mi beyinlə əlaqəlidir? Bəli, hal-hazırda beyin-bağırsaq əlaqələri dünyada bütün tibb sahəsində ən öndə araşdırılan və hal-hazırda ən aktual olan mövzulardandır. Beyin-bağırsaq əlaqəsi, yəni enterik sinir sistemi ilə, yəni bağırsağın sinir sistemi ilə mərkəzi sinir sistemi arasında olan əlaqə araşdırılır. Bu əlaqəni nələr poza bilər? Yəni, doğrudan mı beyin mi bağırsağı idarə edir, yoxsa bağırsaq mı beyni idarə edir? Hətta bu məsələ müzakirə olunur, doktor. Hal-hazırda, yəni bütün bizim də getdiyimiz bütün elmi konfranslarda mütləq surətdə bütün funksional, yəni istəyir bu olsun şişkinlik, istəyir bu olsun dispepsik şikayətlər olsun, istəyir funksional qəbizlik, funksional ishal fərqi yoxdur. Yəni, əgər bir şeyin altında orqanik, üzvi bir dəyişiklik yoxdursa, yəni bunun səbəbi hər hansı bir patoloji bir durum deyilsə, açıqlana bilmirsə, bu beyin-bağırsaq əlaqəsinin pozulması nəticəsində meydana çıxan xəstəliklər qrupudur və dünyada bunların xüsusi təsnifatı var, Roma 4 təsnifatı və bu təsnifata əsasən qıcıqlanmış bağırsaq sindromu və yaxud da narahat bağırsaq sindromu da bu funksional mədə bağırsaq sistemi xəstəlikləri, yəni beyin-bağırsaq əlaqəsinin pozulması nəticəsində meydana çıxan xəstəliklərin sadəcə bir qrupudur. Necə maraqlıdır? Yəni, burada bir çox xəstəliklər var. Yəni, bu əlaqələrin pozulması nəticəsində şişkinlik, qarnımda şişkinlik var, diskomfort var, qazlar var, xəstə gəlir, özü tərifləyir. Qaz var, buradan bura gedir, sağdan sola gedir, sonra əslində onun getməyini hiss edirəm. Qaz. Yəni, ona elə gəlir, var? Bəli, əslində, araşdırmalar göstərib ki, şişkinliyim, qazım var deyən xəstə ilə özümü yaxşı hiss edirəm deyən xəstələrin bir MRT müayinəsi aparılıb və bağırsaqların içərisindəki qazın miqdarı ölçülüb və eyni gəlib. Yəni, miqdar olaraq qaz eynidir. Ona amma, elə gəlir ki, çoxdur. Bəli, visceral hipersensitivitə deyirik. Yəni, orqanların hissiyatı artıb, hiss eləməyi artıb. Mən adətən xəstələrə başa sağıram ki, məsələn, mən eyni iynəni sənə batırsam, deyirsən, hə, nəsə bir iynə batmaq kimi hiss elədim. Başqa birinə batıranda deyir, o, elə bildim ki, kəsdi əlimi. Mən o ikinci dənəm. Bəli. Bunlar visceral hipersensitivitə dediyimiz, yəni orqanların hissiyatı artıb. Bunlar o qazı anormal, normalı anormal dərəcədə çox hiss edirlər. Çox hiss edirlər, bəli. Çox maraqlıdır, doktor. Bəs bunun bir müalicəsi varmı? O zaman əgər beyinlə əlaqəlidirsə, bu adamın o xarakteri dəyişmədikcə, o narahatlığı dəyişmədikcə, bağırsaqdakı problemi həll etmək mümkündür mü? O zaman yəqin həm psixiatr müalicə etməlidir, həm də siz müalicə etməlisiniz. Həmişə biz ümumiyyətlə bütün funksional xəstəliklərə aiddir. Yəni, bu təkcə qaz şişkinliyi və bağırsaq probleminə aid deyil. Yəni, əgər kimsə deyirsə, qızqırır, yanır, sinəm yanır, refluksum var deyir, amma refluks sübuta yetirilmirsə, və yaxud yenə da, ona elə gəlir refluks bəli, var, yenə o visceral hipersensitivitədir, yəni çox hiss eləyir və ya qəbizlik, və ya ishal. Yəni, bunları araşdıranda əgər əslində normaldır xəstə bunu həddindən artıq hiss eləyirsə, biz bütün bu xəstələrə deyirik ki, sizin müalicənizi bir sahədə olan həkim apara bilməz. Yəni, təkcə nevropatoloq
da olmur, təkcə gastroenteroloq da olmur. Burada mütləq psixiatr da olur, burada mütləq dietisyen də olur, burada nevroloq da olur. Yəni burada bir çox ixtisas həkimləri kompleks şəkildə xəstəyə yanaşmalıdır. Olmasa nə baş verir doktor? Olmasa, məsələn, gastroenteroloq sadəcə bunun üçün müəyyən protokollar var, müəyyən dərmanlar var. Bunları yazacağıq, amma yenə tam effekt almayacağıq. Yəni xəstələr özləri də deyil. Ona görə mi deyirlər ki, bəzi xəstələr bir müddət sonra yenə təkrarlanır, yenə təkrarlanır. Mən niyə sağala bilmirəm? Bəli, bu xəstələr ümumiyyətlə illərlə gəzən xəstələr olur. Yəni bu xəstələri soruşdursan, 10 ildə həkimlərdəyəm, 15 ildə həkimlərdəyəm, dərdim tapılmır və yaxud da müalicə edirlər bir müddət sonra yenə qayılır. Yəni, ən sevmədiyim söz dərdim tapılmır. Doktor, mənim dərdimi heç kim tapmır deyəndə. Yəni, ola bilməz ki, düzdür, nadir xəstəliklər var. İdiopatik dediyimiz, səbəbi bilinmədiyimiz dediyimiz xəstəliklər var. Amma bu çox azlıq təşkil eləyir hal-hazırki müasir dövrdə və hal-hazırki bizim ölkəmizdə əslində demək olar ki, inkişaf etmiş ölkələrdə olan bütün müayinə üsulları, bütün müalicə üsulları ölkəmizdə də var. Ona görə də, belə deyəndə xəstə təxmin edir ki, bəzən xəstələr özləri o qədər internet dediyim kimi bunlar mükəmməliyyətçi şəxslərdir. Bunlar internetdə, bunlar kifayət qədər araşdırma aparırlar xəstəlikləri haqqında, onun diaqnozu, onun müalicəsi, onun proqnozu haqqında. İlk öncə, məsələn, dünən elə bir cavan oğlan gəlib, doktor, məndə qıcıqlanmış bağırsaq sindromudur. Deyirəm, hardan bilirsən? Mən sağ tərəfimdə qaz istəyirəm, o tərpənir, sonra gəlir sol tərəfə, sonra o gəlir sağ tərəfə, sonra vurur sinəmə, sonra vurur dizimə. Yəni, xəstə danışanda artıq 90% deyirsən ki, bu artıq mənlik bir xəstə deyil. Yəni, bu orqanik bir xəstə deyil, amma onu əlbəttə ki, xəstəyə səndə ancaq psixolojidə heç nə yoxdur deyə bilmərik. Bunun altda yatan səbəbləri var. Yəni, bizim hal-hazırda inteqrativ tip həkimi kimi fəaliyyət göstərməyimizin də və yaxud da bu sahəni seçməyimizin də ən böyük səbəbi, yəni bu xəstəlik sadəcə psixoloji ola bilməz, mütləq altda yatan bir səbəb var. Və bu səbəbə yönəlik müalicə aparsaq, nə dərəcədə effekt alarıq? Çünki bu xəstələrin əslində proqnostik baxanda bunlar xərçəng olmurlar heç vaxt. Yəni bu bir xərçəngə gətirib, bir əliliyə gətirib çıxaran bir xəstəlik deyil. Amma həyat keyfiyyətin anormal da çox həddindən artıq pozur. Yəni, bu xəstələr artıq işə getmək istəmirlər, cəmiyyətə çıxmaq istəmirlər. Yəni, davamlı qarnında şişkinlik, ağırlıq, diskomfort hiss edən adamlar qarnında qurultu, bağırsaq səsləri gəlir, utanır cəmiyyətdən. Ona elə gəlir ki, hamı eşidir o səsləri, doğrudan kənardan eşidilir bu səslər. Biraz daha stresə girirlər, buna görə utanırlar, biraz daha bağırsaq səsləri artır. Yəni, bizə nə qədər müraciət edən adamlar var, həmin gün imtihana getmirəm utandığımdan, həmin gün vacib bir görüşümə getmirəm utandığımdan. Yəni, bu həyat keyfiyyətin həddindən artıq çox pozan bir durumdur. Doktor, bizim insanlarımız ümumiyyətlə həkimə getməyə sevmirlər. Yəni, o anda həkimə gedərlər ki, heç bir ağrı kəşri təsir etmir. Yalnız bu halda gedərlər həkimə. Və tutaq ki, bir gastroenteroloqa sizə bağırsaq şikayəti ilə gəldiyi zaman, siz onu bir nevroloqa, bir psixiatra yönətmək istəsəz, inanmıram ki, hər kəs həmən qəbul etsin ki, ay, nə yaxşı gedim. Çünki adamlar düşünürlər ki, bağırsaq problemi ilə gəlmişəm, mənim nevroloqda və yaxud psixiatrda nə işim var. Hətta bir xanım izləyici bir dəfə bizə mənə elə göndərmişdir reseptləri. Doktor, Azərbaycanda tanıdığım bütün gastroenteroloqların orada resepti var idi. Yəni, yenə qaynı olmur, deyir, bəs məni elə bir nevroloqa yönəldirlər, nəyə görə nevroloqa getməliyəm ki, Könül xanım? Mən həkimə deyirəm, bağırsağımı düzəlt, nə vaxtsa imkan olarsa gedərəm də nevroloqa. Və o, nə qədər onda o reseplər var idisa, nə qədər həkimlərin orada adı, soyadı var idi də, həmin reseplərin hamısı fotosu çəkib atmışdı ki, mənə baxın, başqa hansı gastroenteroloqa gedim. Yəni, yönəldiyiniz zaman adətən reaksiyalar necə olur və ikinə edə bilirsinizmi ki, tək mənə aid deyil də, sən bir Bəli. Sinir sistemi də sakitləşdirməlisən. Yəni, biz bu xəstələrlə bilirik ki, biz də fərqli müayinə üsullarını istifadə edirik, xəstələri bu müayinələri izah eləməyə çalışırıq. Ümumiyyətlə, müalicə məqsədimiz nədir? Sizdə nələri əldə eləyə bilərik, səbəbləri necə tapacaq, necə müalicə eləyəcəyik, sizin üstünüzdə öhdəvizə nə düşür, bizim öhdəmizə nə düşür. Əvvəlcə bunları bir detallı əlbəttə danışırıq. Bəzən o xəstənin həyat şəraitinə qədər, ev şəraitinə qədər, qidalanmasına qədər cədvəl tutdururuq, yaz hər gün nə yedin, bir həftə yaz gətir görək nə yedin, nə yiyəndə daha çox narahat oldun. Və yaxud da deyirik, onları qeyd elə, bugün narahat olduğun gün, işdə bir şey mi olmuşdu, yuxun necə olmuşdu, bir
stresmi keçirmişdi, narahat olmuşdum, onları da qeyd elə. Əslində bu qeyd elədikcə xəstə özünə də aydın olur, doğrudan da heç fikir verməmişəm. Falan yeməyə yeyəndə daha çox narahat olurmuşam. Və yaxud da mütləq xəstələrin birinci sualımız odur. Gecə necə yatırsan? Yəni, sən yatanda heç bu qarın ağrın və yaxud da qarın qurultun və yaxud da ürək bulanman səni gecə yatdığın yerdə yuxudan oyatdı mı? 90%, 99% bu xəstələr axşam rahat yatırlar. Heç bir var. İstəyir, ishal olur, deyir, gündə 15 dəfə mən ishal oluram, böyük bayra gedirəm. Deyirəm, bəs gecə durursam mı? Yox. Yəni, bu əslində, mümkün deyil. Əslində, ciddi problem olsa gecə də oyanmalıdır, doktor. Bəli, orqanik, üzvü pozğunluqlarda mütləq gecə əlamətləri olur. Niyə gecə rahat olur? Beyin bağırsaq rahatlığı olduğuna görə. Yəni, ona beyin görə, sakit olduğuna beyin görə, sakit olduğuna görə axşamda heç bir simptom olmur. Bu xəstələrlə qeyd etdiyim kimi, biz saatlarla bəlkə danışırıq, xəstəliyin mahiyyətini zahirləməyə çalışırıq və başa çağırıq ki, bizim burada fəaliyyət göstərən bir inteqrativ tip nevroloqu başqa bir nevroloqdan onunla fərqlənir ki, biz bağırsağın, o enterik sinir sisteminin sakitləşməsi üçün müalicə aparacağıq. Nevroloqun da başa çıxır da, belə deyək, doktor. Bəli, bəli. Yəni, biz xəstələrə, məsələn, xəstə deyəndə ki, mənim öz nevroloqum var, ona yaxınlaşacam, onunla müalicə alacam, deyirəm, yox. Bizə antidepresant lazım deyil. Bizə sənin beynivi yatızdıran dərmanlar lazım deyil. Yəni, ola bilər ki, xəstə, mən başqa cür yanaşıram xəstəyə, başqa nevroloqa gedəndə, məsələn, xəstə ona şikayətlərini soruşur, doktor, yuxusuzam, əsəbiyyəm, əlim əsir, ya gözüm ya zəif görür, ya baş gecələməm var, deyir və haqlı olaraq nevroloq o tərəfdən yaxınlaşıb, o tərəfdən müayinə aparıb, o tərəfdən müalicə edir, mənim bağırsam yenə qalır diqqətdən kənarda. Amma biz bunu öz belə deyim də kompleks olaraq bir müalicə etdiyiniz zaman, bəli, konsiliumda bu xəstələri müzakirə edəndə biz deyirik, mən bu xəstədə bu diaqnozdur. Mənə bunun bağırsağın sinir sistemini sakitləşdirən bir müalicə üsulu və mümkün qədər kimyəvi olmayan bir müalicə üsulu lazımdır. Və yaxud da dietoloqa həmçinin bizə bu xəstəni sırf arıqlatmaq lazım deyil, çəki atsın. Bilmirəm falan komplekslərin azad olsun, bunlar lazım deyil. Mənə elə qidalar lazımdır ki, bağırsaqda çox qaz əmələ gətirməsin. Sızdıran bağırsaq varsa, qidalama ona uyğun seçilsin. Çox karbohidratlı, çox proteinli qidalar olmasın. Çox bağırsağı yoran qidalar olmasın. Amma vitaminlər, minerallar, yəni tam qidalama olsun. Ay, doktor, o qədər maraqlı bir məqama toxundunuz ki, indi elə bir qarışıq dövrü yaşayırıq ki, sosial media nəzərdə tuturam. Zamanında sadəcə fitnesslə məşğul olan trenerlər həm də bugün dietoloq kimi fəaliyyət göstərir. Məsəl üçün, adamın heç bir tip təhsili yoxdur, 11-ci sinifi bitirib, bir müddət özü fitnesslə məşğul olub, indi fitness trener kimi işləyir. Həm də dietoloqdur. Məsəl üçün, dietalar yazır, pəhrizlər yazır. Bioloji təbabət inteqrativ müalicə mərkəzindəki dietoloqun əsas üstünlüyü nədir, doktor? İlk öncə fəaliyyət göstərən dietoloq, dietoloqlar və ya nutrisiyoloq və yaxud da dietoloqumuz Lalə xanım, bunlar yəni sırf bunun uzmanlığı üzrə dietologiya, yəni bir idmançının qidalanması necə olmalıdır, bir siroz xəstəsinin qidalanması necə olmalıdır, bir bağırsaq problemləri ilə olan, yəni bağırsaq iltihabı xəstəliyi olan xəstənin. Onlar xəstəlikləri də bilirlər. Bəli, hər bir xəstəliyə uyğun qidalanma olmalıdır. Yəni bizə, məsələn, əgər mən deyirəm ki, bu xəstənin qaraciyər pinlənməsi var, insulin rezistentliyi var, ata-anasında qaraciyər xərçəngi olur və yaxud da tiroidində də problem var, buna uyğun qidalanma seçməlidir. Yəni, biz sırf xəstə çəki atsın deyə deyil, sağlam və onun üçün faydalı olan, lazım olan qidaları alsın. Və bizim əgər bir maniə edirik qaranlıq sahəyə mikroskopiya müayinəsində sızdıran bağırsaq sindromu aşkar olunubsa və yaxud da həzimsizlik aşkar olunubsa, biz bunu sırf yağları çıxartsın və yaxud da karbohidratları çıxartsın, arıqlasın. Bu, bizim müalicəmizə heç bir faydası yoxdur. Bunun bağırsağa necə təsir var? Doktor, bəzi, belə deyək də, heç təhsilini, dietologiya təhsilini almayan adamlar var, o dediyim fitness trenerləri, onlar nə edir? Onlar deyirlər ki, baxın, un kökəldir, şəkər tozu kökəldir, yağ kökəldir. Bu üçünü tamam çıxardı menyusdan. Biz bunu tamam çıxardı və aylarla belə qidalansaq, mədə bağırsaq sistemimizdə nə baş verər, doktor? Baxın, deyil. Un, şəkər tozu, yağı tamam çıxartsaq. Yəni, şəkər tozu razıyam. Amma un belədir ki, gluteinsiz qidalanma hamıya məsləhət deyil. Dünyada da bu sübut olunub ki, əgər bu xəstədə gluteyn həssaslığı varsa, çöliak varsa,
sübut olunubsa, hə, bu xəstədə ömür boyu glutensiz qidalanacaq. Qalan heç bir halda bütün cəmiyyətin glutensiz qidalanmaya keçməyi düzgün deyil. Süd-süd məhsullarından da ola bilər, kimdəsə laktoz intoleransı ya uşaqlıqdan var və yaxud da sonradan qazanılıb, o da qıcıqlanmış bağırsaq sindromunda mühüm rol oynayır. Onları da müəyyən müddət, bir ay, iki ay müddətində çıxartmaq olar. Amma ömürlük konkret hamıya bunları şamil eləmək əlbəttə ki, düzgün deyil. Tamam yağı çıxarıb, misal üçün, bir il tamam yağsız qalsaq Yəni, yağı çıxarsaq, bizim yağda həll olan vitaminlərimiz necə sorulacaq? Sırf yağda həll olan vitaminlərimiz var, doktor? A vitaminimiz var, saçımız, dırnağımız, dərimiz. D vitaminimiz var, sümüklərimiz, bütün immun sistemimiz. K vitamini var, bizim laxtalanmamızın vacib faktorlarından. Əgər biz yağ qəbul eləmiriksə, bu yağda həll olan vitaminləri nə qədər kənardan içək, o həll olub gedib o mənzilə çatmayacaq. Ona görə əsla yağı tamam çıxartmaq, heç bir yağ, yəni bizim hətta cinsi hormonlarımızın xolesterindən cinsi hormonlarımızın mübadiləsi başlayır. Yəni biz məsələn qaraciyər sirrozunda xolesterin aşağı düşürsə narahat oluruq. Və sam xolesterin istehsal olunmursa ona görə siroz xəstələrində yəqin xəstələr bilirlər ki, inkomasti olur kişilərdə, süd vəzlərində böyümə olur. Və yaxud da cinsi fəaliyyət zəifliyi olur və yaxud da qadınlarda başqa cinsi problemlər meydana çıxır. Nəyə görə? Xolesterindən aşağı olduğuna görə. Nəyə görə? Çünki xolesterindən yaranır cinsi hormonlarımız. Və biz təsəvvür edin, yağları qəbul eləməyək, bunların hamısını çıxardaq, yağı tamam çıxardaq, yəni eyni bayaq saydığım problemlər meydana çıxacaq. Yağ bizim hüceyrəmizin struktur membranıdır. Biz onu tamamilə rasiondan çıxarda bilmərik. Tamam, faydalı yağlarla əvəz eləyə bilərik. Biz demirik, sintetik yağlar istifadə olunsun, palma yağları, əlbəttə bunlar çıxarılsın. Amma bütün yağların tamamilə rasiondan çıxarılması nə bağırsaq xəstəlikləri, nə ümumiyyətlə orqanizm üçün düzgün deyil. Ona görə də yenə deyirəm, bir xəstə müraciət edəndə istər mən, istər digər həkimlərimiz xəstələrlə, saatlarla danışıq. Yəni bizim məqsədimiz budur. Sizin immun sisteminizə kömək eləmək, sizin öz orqanizminizin özünü bərpa sistemini aktivləşdirmək, amma bunu əlbəttə ki, deyil, tək əldən səs çıxmaz. Mən mədə bağırsaq tərəfini düzəltsəm də mən dietoloq deyiləm. Yəni mən bunu incəliklərini bilmərəm və yaxud da nevroloq kimi bunu incəliklərini bilmərəm. Ona görə də xəstə müayinələrə başladıqca, məsələn, əgər bir soçek müayinəsi eləyiriksə xəstəyə, orada bütün mineralları, bütün yağları, vitaminləri, ağır metalları, detoks sisteminin vəziyyəti, dərinin vəziyyəti, sümüklərin vəziyyəti, bunlar aşkar olunursa, xəstə özü də həm müalicədən əvvəl, həm müalicədən sonra olan dəyişiklikləri və həmçinin özündə klinik olaraq olan dəyişiklikləri görür. Və bunları görəndən sonra da, ya belə deyək də, xəstə gələndə bilirik ki, heç bir xəstə birinci qapını döyüb gəlmir. Bunlar kifayət qədər həkimləri gəzirlər sizin dediyiniz kimi və gələndə həmişə deyirlər, mən artıq qeyd elədiyiniz kimi bütün müalicə üsullarını istifadə eləmişəm, kifayət qədər mədə bağırsağım üçün dərman qəbul eləmişəm, mənə artıq fərqli bir şey lazımdır. Yəni, fərqli bir şey sınamaq istəyirəm. Nə qədər faydalı olacaq? Üstünlüyümüz odur ki, ziyan vurmuruq. Bizim bu fərqli sınamaq və yaxud da İnteqrativ tibbin fərqi burada. İstifadə elədiyimiz müayinə üsulları, orqanizmə heç bir ziyan vurmayan müalicə üsulları və müayinə üsullardır. Yəni, biz həmişə qeyd edirik, ən pis halda yəni az effekt alacağıq, amma heç bir halda sizə ziyan vurmayacağıq. Yəni, kimyəvi dərmanlar kimi, antibiotiklər kimi və yaxud da biri bu xəstələr ya ömür boyu kimyəvi dərman qəbul eləməlidir. Amma belə deyim də, sinir sistemimə bağlı bir pozğunluğum var, amma ömür boyu dərman qəbul eləməliyəm. Bu biraz ağlasığmazdır. Yəni bir şəkər xəstəsi, bir təzyiq xəstəsi və yaxud orqanik bir xəstəlik olan xəstə tamam bu ömür boyu məcburdur bu dərmanı qəbul eləməyə. Amma əgər belə bir pozuntunun belə bir sadə yolla həlli varsa, niyə bu xəstə ömür boyu kimyəvi dərman qəbul eləməlidir? Həmişə xəstələri izahıya kimyəvi dərman və yaxud da bu xəstəlikdə istifadə etdiyimiz dərmanlar sadəcə, məsələn, bağırsaqda sinir sistemini bloklayan, bağırsaqların motorikasını bloklayan dərmanlardır. Blok eləyirik sadəcə. Sanki bir sel gəlir, onun qabağına daş düzdür. Amma bu məsələ həlli deyil. Biz başqa bir cığır açmalıyıq, başqa bir yol açmalıyıq ki, yəni bu müvəqqəti olmasın effektimiz. Və məsələn, bu xəstələrdə çox vaxt müayinələrdə, soçek müayinəsi dedik, istifadə edirik. Ağır metal yüklənməsi aşkar olunur. Xəstələr özləri də bəzən
təəccüb eləyirlər. Məsələn, CV olsun, kadmium olsun, ağır metal yüklənməsi. Bu, bütün hüceyrələrdə hüceyrə tənəffüsünün pozulduğunu göstərir. Yəni, biz kənardan bu xəstəyərə nə qədər dərman preparatları versək də, ona görə görürük ki, artıq kifayət qədər dərman istifadə edir, xəstə effekt vermir. Bəzən elə olur ki, biz sadəcə qaraciyyər detoksikasiyası və yaxud da bağırsaq detoksikasiyası apardığımız xəstə gəlib, neçə dəfə olub gəlib müraciət, doktor, mən əslində asma xəstəsiydim, bunu demədim sizə, mən hormon istifadə edirdim, amma sanki bu detoksdan sonra ona ehtiyacım qalmayıb, yəni bronxlarım da rahatlayıb. Çünki bu da, yenə deyirəm, immun sistem, bağırsağın immun sistemi, bağırsaq bronx, bağırsaq qaraciyyər əlaqələri, bağırsaq beyin əlaqələri çox önəmlidir. Ona görə deyir ki, bağırsaq nə qədər sağlamdırsa və onunla sağlamdırsa, ömür o qədər uzundur. Doktor, bizə bəzən izləyicilərimiz yazırlar ki, Könül xanım, illərdir məndə qan azlığı var, dəmir azlığı var, dəmir qəbul edirəm, yenə qanımda dəmir artmır. Bu nə ilə bağlı ola bilər, doktor? Ümumiyyətlə, 45 yaş üstü, əgər qan azlığının səbəbi tapılmırsa və yaxud da dəmir defisit anemiya olduğu göstərilir, amma dəmir preparatları verməklə bir müddət effekti olur, sonra olmursa, bu xəstə mütləq endoskopiya və kolonoskopiya müayinələrindən mütləq sürətdə keçməlidirlər. 45 yaş üstü bu vacib şərtdir. Hətta dəmir defisit anemiyası aşkar olunub 45 yaşında üstündədirsə, heç bir əlavə müayinə olmadan birbaşa endoskopiya və kolonoskopiya göstərişdir. Səbəb nədir? Yəni, bu qan itkisi 45 yaş üstü bizim bəzi onkoloji xəstəliklərin başlama və yaxud da poliplərin başlama yaşı olaraq qeyd olunur və dünyada screening, yəni kontrol bu yaşdan etibarən başlanır. Əgər orada bir mukozal lezyon varsa, əgər endoskopiyada, məsələn, mədədə və yaxud da bağırsaqda və yaxud da incə bağırsaqda bir balaca polip varsa, bir damar genişlənməsi varsa, orada mukozal, xırda qan itirmə belə, gəlir dəmir defisit anemiyasına gətirir, çıxarır. Yəni, bunu kənardan dəmir preparatı qəbul eləyək, bu məsələ həll eləmir. Bəs problem yoxdursa, əgər mədə bağırsaqda, doktor, başqa nə ilə bağlı ola bilər? Başqa çölə xəstəliyində ola bilər. Yəni, siz nə qədər belə baxanda heç bir problem görünmür. Ancaq ki, sizin qəbul elədiyiniz ən çox da peroral, yəni əgər tablet formasında qəbul eləyirsinizsə və yaxud da uşaqlar olsun damcı formasında qəbul eləyir, amma hemoqlobin miqdarı artmırsa, çölə xəstəliyində də dəmir defisiti, fol tursu defisiti aşkar olunur. Çünki, niyə? Çünki nazik bağırsaqlarda iltihabı proses var və çünki bunlar onsuz da nazik bağırsaqdan sorulur. Bunu da endoskopik olaraq görürük. Ona görə deyirik endoskopiya şərti. Yəni, görməsək belə, yəni biz 12 barmaq bağırsağın xovlarını normal görsək belə, dəmir defisit anemiyalarda mütləq bağırsaqdan biopsiyaya götürülməsi vacib şərtdir. Ola bilər mikroskopik kolitdir, yəni mikroskopik səviyyədə görünən bir problem var, sorulma problemi var. Ona görə bu xəstə ancaq, belə deyim də, venadaxı inyeksiya eləyir, hemoqlobin qalxır, yəni birbaşa qana gedir. Amma ağızdan qəbul elədiyi heç bir dəmir preparatları ilə bu effekti əldə eləyə bilmir. Doktor, qıcıqlanmış bağırsaq sindromu ilə sizdən müraciət edən pasiyent əgər qeyd etdiyiniz bütün tövsiyələrə əməl edərsə, ona bioloji təbabətə inteqrativ tibb üsulları ilə bir dəstək olunarsa, kompleks şəkildə bir dəstək alarsa, tamam bu problemdən azad ola bilərmi? Əlbəttə ki, yəni məqsədimiz odur. Burada biz 3 aylıq ya 6 aylıq hər hansı bir kimyəvi dərman istifadə eləmirik ki, deyək, 3 günə, 5 günə bu problem həll olur və bunlarda ancaq remisiya olur, müəyyən müddətdən sonra yeni şikayətlər qayıdır. Əgər bir problemi kökünə həll eləməyə çalışırıqsa, bağırsaq keçiriciyi bərpa olunur, xəstənin qidalanması düzəlir, sinir sistemi sabitləşir, qanda mikro elementlər, vitaminlər istədiyimiz səviyyəyə qalxır, hüceyrə quruluşu bərpa olunursa, əlbəttə ki, biz məqsədimiz tam effekt əldə eləməkdir. Doktor, endoskopik müayinə haqqında danışdınız. Bəzən insanlar nə qədər bağırsaq problemlərinə əziyyət çəksələr də, ishallı olsalar, hətta qan gəlsə belə, bu endoskopik müayinədən çox ehtiyat edirlər, kolonoskopiya müayinəsini. Bu haqda da məlumat verərdiniz. Ən çox ağrıdan qorxular. Bəzən qeyd edirlər ki, əməliyyat olmaq, amma kolonoskopiya müayinəsi olmasın ki, xanım, dəhşətli ağrı olur. Hansı hallarda dəhşətlə ağrı olur? Ümumiyyətlə, ağrısız bu müayinəni icra etmək mümkündürmü? Endoskopiya və kolonoskopiya müayinəsi hal-hazırda dünyanın bütün ölkələrində mütləq sedasiya, yəni yüngül yatızdırılma şəraitində aparılır. Yəni, xəstə yatır, bəli, xəstə yatır, heç bir şey hiss eləmədən müayinə daha effektiv, daha xəstə üçün də
belə deyək də, travma olmadan həyata keçirilir. Ancaq belə qeyd edək ki, yəni bizim o xəstənin sinir sistemi asılıdır. Biz əgər, məsələn, bəzən elə xəstələr olur ki, tutan ciddi ürək problemləri var, kəskin qanaxma ilə gəlib, təcili baxmalıyıq. Məsələn, onu kanoskopiya müayinəsi xüsusilə, bağırsaq müayinəsi yəni, onu narkozsuz da xəstənin sinir sistemi yəni imkan verirsə, rahatlıqla icra eləmək olur. Məsələn, dünən bir xəstəmizdə ciddi ürək problemləri, açıq ürək əməliyyatı keçirmiş xəstədir. Çox kəskin ağrıları var, biz onu gözləyə bilmərik, təcili baxmalıyıq. Getdik, axıra qədər baxdıq və xəstədə heç bir diskomfort hissi də olmadı. Dözə bildi doktor. Əlbəttə, yəni bu istifadə edən həkimin taktikasından və xəstənin sinir sistemi, məsələn, belə deyim, gənclərdə daha çox ağrılı olur, nəinki yaşlarda. Yəni, siz sən də qeyd edilək ki, hava vurulduğu zaman bir sancı effekti yaranır. Ola bilər, normal, yəni qaz ağrısı necə olur? Elə bir. Amma bunlar çox müvəqqətidir. Yəni, müayinə bitəndə, geri-geri gələndə biz o havanı çəkirik onsuzluq. Xəstədə heç bir diskomfort hissi alınmır. Ancaq, həmişə qeyd edirəm, xəstə qastroskopiya, yəni mədəyə isə mütləq yatızdırıb baxmaq lazımdır. Niyə? Birincisi, daha böyük travmadır. Xəstənin ağzından bir alətlə girəsən, xəstənin də gözü görsün, sanki ona gəlir, elə gəlir ki, boğulur. Əslində biz olan hamısı monitoring edirik, yəni nəzarətimizdə də baxırıq xəstənin nəfəsi necədir, ürəyi necədir, hamısına baxırıq. Ancaq istər-istəməz xəstə elə gəlir ki, boğulur, bu bir. İkincisi, xəstə bir dəfə öymə icra elədirsə, biz orada aşağıda sfinkteri, yemək borusunu, mədəni düzgün dəyərləndirə bilmirik. Aydın görünmür. Aydın görünmür və yaxud da travma vurur. Çünki yemək borusunun seyli qirşası bağırsaq kimi deyil. Xəstə iki dəfə öyüdü mü, zədələnir, qanıyır. Xora görsə, yanından keçəndə xəstə öyüdüsə, qanıya bilər, deşilə bilər. Riskləri çoxdur yəni. Onun üçün mədə müayinəsini, mədədir, onun ki, barmaq bağırsaq müayinəsini oyaq şəraitdə aparmaq məsləhət deyil. Hətta qadağandır desəm, daha yaxşı olar. Ancaq bağırsaq müayinəsini müəyyən xəstələrdə narkozsuzda icra eləmək mümkündür. Belə deyim, biz qıcıqlanmış bağırsaq sindromundan danışdıq. Doktor, çox üzr istəyirəm, bir sualda verin. Bəzən bu müayinələrdən ona görə qorxurlar, bizə də yazırlar ki, mən anesteziya, narkozdan ayılmaram deyə qorxuram. Belə bir risk var yox, mı? Yox, burada istifadə anesteziya olub nəzarəti. Yəni, bu əməliyyatdakı narkoz deyil mi? Əlbəttə, intubasyon narkoz deyil. Bu, sadəcə vena daxili inyeksiyondan yüngül beyni yatızdır. Yəni, xəstə yatır, hiss eləməsin deyə yatır. Prosedur bitəndən sonra da xəstə həmən ayılır. Yəni, həmin bir dərmanın, hansı ki burada istifadə olunan dərmanın qanda parçalama dövrü 5 dəqiqədir. Yəni, bizim işimiz uzadıqca anesteziyoloq dərmanı bir də vurur. Uzamadıqda vurmur və xəstə ayılır. Yəni, bizdən soruşur, doktor, işin bitirmi? Bitir, tamam, onda vurmur. Bilir ki, xəstə 5 dəqiqəyə ayılacaq. Yəni, ona görə bu dərmanın, əlbəttə, mütləq anesteziyoloq nəzarətində aparılır, onu biz icra eləmirik. İkincisi, yəni, daha güvənli şəraitdə olur. Hər bir xəstənin anesteziyoloji riskləri dəyərləndirilir, özünə də başa salınır. Belə, yəni, məncə, professional şəraitdə icra olanlar elə bir problem yaranmır. Bu, yenə deyirəm, əməliyyatda kəsir, məsələn, hər hansı bir ağır əməliyyat icra olunur. Əlbəttə ki, orada istifadə olunur, daha dərin narkoz beynin. Daha dərin anesteziyası. Burada isə yüngül sedativ, yəni yatızdırırıq deyirik. Yüngül dərman vururuq, sənin yuxun gəlir. Xəstə duranda sanki evində yatıb durub. Elə bir hissiyat olur. Yuxudan oyanmış kimi hissedir. Doktor, son sualla da söhbətimizi yekunlaşdırmaq istəyirəm. Bir də gigiyenasına nə qədər əməl olunur? Ona da aydınlıq gətirə bilərsinizmi? Həddən artıq təmizkar eldirində vasvası deyilə belə adamlar olur. Düşünürlər ki, başqasının mədəsinə dəyər, bağırsağına dəyər, sonra mənim üçün istifadə olunur. Sterilizasiya necə icra olunur? Hansı şərtlərdə icra olunur? Evet. Misal üçün, hər hansı bir virus hepatitini yaxud başqa bir infeksiya yoluxma ehtimalı ola bilərmi? Belə deyim, xəstələr də deyir, dünyanın heç bir yerində bir dəfə istifadə olunan endoskoplar yoxdur. Onu əvvə deyim, hər yerdə bu endoskoplar yəni dəfələrindən istifadə olunur. Amma əlbəttə ki, bunların xüsusi məhlulları var. Yəni, bu adi dezinfeksiyacı bir məhlul deyil. Hepatit virusları, HIV virusu, sifilisə qarşı xüsusi yəni, təyinatı olan sırf endoskoplar üçün nəzərdə tutulmuş məhlullardır və bu məhlullar hər bir alətdən sonra dəyişdirilir. Tullanır, yəni və yaxud da bir dəfəyə yuyulma cihazları var, patar yuyanmaşın kimi, onda yuyulur hər biri ayrı-ayrılıqda. Yəni və vaxtaşırı onlardan kültür dediyimiz endoskopların içərisindən götürülüb əkilir ki, görək mikrob qalıbmı yuyulandan sonra, yoxsa doğrudan tam təmiz olubmu. Yəni ona görə sterilizasiya cəhətdən
hər bir qaydaya əməl olunur. Zaten mən özüm hepatolog kimi fəaliyyət göstərdiyimə görə, bütün hepatitli xəstələri gördüyümüzə görə biz istəmərik ki, əksinə bir az daha seyirəyə. Yəni, düzdür, bütün xəstələri hepatitli xəstələ kimi yanaşmaq lazımdır. Çünki kimsə bilir, var, kimsə bilmir. Heç bir endoskopiya müayənəyə gələn xəstəyə deyə bilmərik ki, get hepatit viruslarını ver. Ona görə hər bir xəstəyə doğrudan da yolxucu bir xəstə kimi yanaşıb tədbiri ona görə görmək lazımdır. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, gastroenteroloq, hepatoloq Nurainə Quliyeva idi. Onu da qeyd edək ki, həkim həftənin ikinci günləri və beşinci günləri Masallı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində xəstələri qəbul edir. Efrimiz isə davam edir. Bəli, əziz tamaşaçılar, beləcə bir verilişimizin də sonuna gəlib çatdıq. Geyinmə görə isə Vomo Butika təşəkkür edirəm. Elmlər metro stansiyasının yaxınlığında yerləşir. Çox gözəl geyimlər, xüsusən də isti qış geyimləri sizi gözləyir. Belə donlar da var, isti qalın koftalar, şalvarlar, ətəklər. Yəni, nə istəsəz Vomo Butikdə əldə edə bilərsiniz. Keyfiyyətli məhsullar, münasib qiymətlər sizi gözləyir. Sağollaşırıq sizinlə, əziz tamaşaçılar. Sabah həftənin 4-cü günüdür. Yenə maraqlı bir buraxılışla sizin qarşınızda olacaq. Sağ olun, sağlıqla qalın.